Çilidə dilənçilər üçün futbol üzrə dünya çempionatı start götürüb. 42 ölkədən 54 komanda və tərəfdarları 12-cisi keçirilən mundialı izləmək üçün Çilinin paytaxtı Santiago'ya axın edib. Dünyanın ən baxımlı idman növündən əldə edilən gəlirlər yer kürəsinin dörd bir yanında evsizlərin və dilənçilərin maddi vəziyyətinin yaxşılaşdırılmasına sərf olunacaq. Mundialda qadınlar və kişilər arasında keçirilən yarışda komandalar 7 dəqiqədən ibarət 2 hissədə güclərini sınayır. Rəmzi xarakter daşıyan oyunların bilet gəlirləri, dilənçilərin, evsizlərin təhsil alabilməsi, sosial durumlarının yaxşılaşdırılması üçün beynəlxalq xeyriyyə fondlarına yatırılacaq. Çempionatın ilk qarşılaşmalarında ev sahibi Çili, qonşusu Argentinanı məğlubiyyətə uğradı. Çempionatın kişilər üzrə son qalibi Braziliya, qadınlar üzrə isə Meksika millisidir. Qeyd edək ki, dilənçilər üçün dünya çempionatı ilk dəfə 2003-cü ildə Avstriyada start götürüb. Ötən il Polşanın Poznan şəhərində keçirilən mundiala maraq hər ötən il daha da artır. Oktyabrın 26-sına qədər davam edəcək çempionatı izləmək üçün xarici turistlərin də Çiliyə səfər etməsi diqqət çəkib.